Cənablar, biz də öz növbəmizdə hakimiyyətin rəhbəri kimi çıxış eləyəcəyik. Film 2-ci Dünya müharibəsi zamanında Hitlerə qarşı sui-qəsd hazırlanan, lakin baş tutmayan əməliyyatdan bəhs edəcək. Ya Almaniyaya, ya da Führerə xidmət eləmək olar. Elə bu cür sözlərinizə görə sizi bura göndəriblər. Tom Cruise'un iştirakı ilə Valkyrie əməliyyatı filmi. İyunun 23-ü saat 21-də. Partlayışdan sonra onun adamı rabitənin bütün xətlərini kesəcək.